Azərbaycanı nə qədər tanıyırıq? Azərbaycanda yaşasaq da etiraf etməliyik ki, yaşadığımız bu ölkə haqqında çox az şey bilirik. Tarixi, zəngin mədəniyyəti və yerləşdiyi coğrafiyası qədim olan bir ölkə. Gəlin bu videoda ölkəmiz haqqında 10 ən maraqlı fakta nəzər salaq. 1. Şərqdə ilk demokratik respublika. Azərbaycan Şərqdə öz müstəqilliyini elan etmiş ilk demokratik respublikadır. 1918-ci il may ayının 27-sində Azərbaycan Xalq Cümhuriyyəti Milli Şurası yaradılmışdır. 1918-ci il may ayının 28-də Məhəmməd Əmin Rəsulzadənin başçılığı ilə Milli Şuranın birinci iclası keçirilmiş və iclasda Azərbaycanın müstəqil dövlət elan olunması haqqında tarixi qərar qəbul edilmişdir. Beləliklə, 100 ildən artıq fasilədən sonra Azərbaycanın şərqi və Cənubi Zaqafqaziya hüdudlarında milli dövlətçiliyi bərpa olunmuşdur. Beləliklə də 1918-ci ildə müstəqilliyi elan edən Azərbaycan Xalq Cümhuriyyəti Şərqdə ilk demokratik respublikanı qurmuşdur. Çox təəssüflər olsun ki, bu müstəqillik uzun sürməmişdir. Azərbaycan Xalq Cümhuriyyəti cəmi 23 ay fəaliyyət göstərmiş və 1920-ci ildə bolşeviklərin hərbi müdaxiləsi ilə süquta uğradılmışdır. 20-ci əsrin sonlarında SSR-nin dağılması ilə yaranan tarixi şərait nəticəsində Azərbaycan dövləti öz müstəqilliyini ikinci dəfə yenidən bərpa etmişdir. 1991-ci il oktyabrın 8-də Azərbaycan Ali Sovetinin işə başlanan növbədən kənar sessiyası 4 gün müzakirələr aparıb. Nəhayət, 1991-ci il oktyabrın 18-də Ali Sovetin sessiyasında tarixi sənəd olan dövlət müstəqilliyi haqqında konstitusiya aktı qəbul edilib. 1991-ci il dekabrın 29-da ümumxalq referendumunda məsələ müzakirəyə çıxarılıb və əhalinin 95% səsvermədə iştirak edərək ölkənin müstəqilliyinə, suverenliyinə və istiqlaliyyətinə səs verib. 2. Dünyada ilk neft quyusu. Azərbaycan dünyanın ən qədim neft ixracatçısıdır. 1803-cü ildə dünyada ilk dəfə olaraq Bakılı Hacı Qasımbəy Mənsurbəyov Bibiheybət körfəzində sahildən 18-30 metr aralıda 2 quyudan neft çıxarmağa başlamışdır. Lakin birinci dəniz mədəninin ömrü çox qısa olmuşdur. 1825-ci ilin güclü dəniz fırtınası quyuları məhv etmişdir. Azərbaycanda neftin sənaye üsulu ilə hasilatı 19-cu əsrin ortalarından başlamışdır. Dünyada ilk dəfə olaraq 1847-ci ildə Bibiheybətdə, sonra isə Balaxanıda texnikanın tətbiqi ilə ilk neft quyuları qazılmışdır. 1859-cu ildə Bakıda Dubinin qardaşlarının iri neft ayırma zavodu istifadəyə verilmişdir. Zavodda əsasən ağ neft istehsal olunurdu. 1872-1873-cü illərdə Xəzər dənizində taxta barajlarla neft nəql edilmişdir. Xəzər dənizindəki neft resurslarını qərbə tranzit edən Azərbaycan həm də dünyada ən keyfiyyətli neft istehsal edən ölkələrdəndir. Üç. Öz torpağından 1 milyondan artıq qaçqın. Keçmişdə öz tarixi torpağında yerləşdirilmiş mənfur qonşu ermənilər tərəfindən Rusiyanın da köməyi ilə işğala məruz qalaraq 1 milyondan artıq əhalisi öz torpağından qaçqın və məcburi köçkün düşən ölkə də Azərbaycandır. Azərbaycan 2-ci Qarabağ müharibəsində zəfər qazanaraq torpaqlarının çox hissəsini geri qaytarsa da, münaqişə hələ də tam həllini tapmayıb. Çünki mənfur qonşular heç bir qanuna məhəl qoymayaraq bizə hələ də güllə atmaqdadır. 4. Dünyada qadınlara ilk seçki hüququ verən ölkə. Azərbaycan Qərbin bir sıra demokratik ölkələrindən də əvvəl dünyada qadınlara seçkilərdə iştirak hüququ tanıyan ilk ölkələrdən biridir. Azərbaycan 1918-ci ildə verdiyi bu qərarla Şərqdə, o cümlədən müsəlman dünyasında qadınlara seçkilərdə səs vermə hüququ tanıyan ilk ölkə olmuşdur. 5. Şərqdə ilk opera. Şərqdə ilk opera da Azərbaycanda yaranmışdı. Azərbaycan həm də tarix boyu incəsənətə böyük üstünlük vermişdi. Zaman-zaman dünya şöhrətli şairlər, incəsənət xadimləri və mütəfəkkirlər yetişdirmişdir. Opera teatr sənətinin ən mürəkkəb növlərindən biridir.
məzmunu musiqi dramaturgiyası, xüsusilə vokal musiqi vasitəsilə ifadə edilən musiqi dram incəsənət janrıdır. Məşhur bəstəkar Üzeyir Hacıbəyovun səhnələşdirdiyi Leyli və Məcnun Şərqdə ilk opera kimi tarixə düşmüşdür. Dünyanın ən keyfiyyətli balıq kürüsü. Beluqa kürüsü dünyada ən qiymətli kürü növlərindən biridir. Heyvanın yetişməsi və kürü istehsalına başlaması 25 ilə qədər çəkə bildiyi üçün bu kürü olduqca nadir, bahalı və ekstravagantdır. Dünyada ən keyfiyyətli kürü Xəzər dənizinin Azərbaycan sahillərindən çıxarılır. Yəni, dünyanın ən bahalı və keyfiyyətli kürüsünü dünyaya Azərbaycan ixrac edir. 7. Türk dövlətləri arasında ən çox oxuma və yazma nisbəti. Azərbaycan türk dövlətləri arasında təhsildə də geri qalmır. Türk və müsəlman ölkələri arasında ən çox oxuma və yazma nisbəti ən yüksək ölkə Azərbaycandır. Demək olar ki, əhalinin əksəriyyəti yazma və oxuma bilir. 8. Öz tarixi torpaqları ilə həmsərhəd olan ölkə. Azərbaycan dünyada öz torpaqları ilə həmsərhəd olan yeganə ölkədir. Qonşu ölkələrin Rusiya, İran və Gürcüstanın Azərbaycanla sərhəd bölgələrinin bir hissəsi, Ermənistanın isə bütün ərazisi Azərbaycanın tarixi torpaqlarıdır. Bu ərazilərin bir qismi pay olaraq verilmiş, qalanı isə güc yolu ilə zəbt edilmişdir. Beləliklə də Azərbaycan öz tarixi əraziləri ilə həmsərhəd olmuşdur. 9. 50 milyona yaxın Azərbaycan türkü İranda yaşayır. 1828-ci ildə Rusiya-İran müqaviləsi ilə ikiyə bölünmüş Cənubi Azərbaycanda 50 milyondan çox Azərbaycan türkü yaşayır. Rəsmi mənbələrdə bu rəqəm nə qədər gizlədilsə də, hesablamalar bundan daha çox olduğunu göstərir. İran hökuməti qəsdən dəqiq məlumatları gizlədir. Hazırda İran əhalisi 86,7 milyondur. İranda farsların sayca az olduğunu nəzərə alsaq, rəsmi rəqəmlərin saxta olduğu gün kimi aydındır. 10. Qədim insan məskəni. Araşdırmalara görə Azərbaycan qədim yaşayış məskənlərindən biridir. Azərbaycanın qərbində, Qarabağ ərazisində yerləşən Azıq mağarasının lap dibində arxeoloqlar 1,5 milyon il bundan əvvəl hazırlanmış alətlər və insan sümükləri aşkar ediblər. Mağara kompleksinə daxil olan 6 zalda çoxlu sayda qədim əşyalar və insan sümükləri var. Mütəxəssislərin fikrincə, bu mağaralarda 2 milyon il ərzində insan yaşayıb. Azərbaycan həm də son 30 ildə sürətli inkişafı ilə dünya ölkələrini təəccübləndirməkdədir. Öz təbii sərvətləri, neft, qaz, qızıl və digər əhəmiyyətli enerji resursları ilə regionda potensial bir gücə çevrilməkdədir. Mənə elə gəlir ki, yaşadığımız bu ölkədə kəşf ediləsi daha çox şey var. Bəs siz hansı maraqlı faktları bilirsiniz? Mütləq şərhlərdə qeyd edin. Sevgi və hörmətlə mən Yusif İsaq.